Əziz izləyicilər, bu günləri artıq 3-cü seans götürən bizim istifadəçimiz vardı ki, onun haqqında sizə məlumat vermək istəyərdik. Artıq siz 3-cü dəfədir istifadə edirsiniz. Siz bu məhsuldan birinci dəfə ilə 3-cü dəfə arasındakı istifadə fərqini zəhmət olmasa deyin, izləyicilərimiz görsün. Bəli, çox gözəl effekti var. Mən 3-cü dəfədə istifadə edirəm. Düzdür, birinci dəfədə 3 dəqiqə istifadə elədim. İndi ancaq 15 dəqiqə istifadə edirəm. Qan devranına, trompların təmizlənməsində, beyinə qanın rahat çatmasına çox böyük köməkliyi var. Özümü yüngül hiss edirəm. Əvvəllər biraz dizimdə, belimdə ağrılar var idi. İndi rahat mən piyada gəzməyə xoşlayıram. Bəlkə də şəhərə piyada gəzməyə razıyam. Evet. Onsuz da təqdimatı bizim istifadəçimiz dedi. Artıq söz deməyə ehtiyac yoxdur. Əgər siz də bu məhsul barədə maraqlanırsınızsa, ən əsası sizdə də bu kimi problemlər vardısa, istifadə etmək istəyirsinizsə, bizlə əlaqə saxlaya bilərsiniz.